Şəhid Qeybiyev Arif. O, 2 il idi ki, müddətdən artıq hərbi qulluqçu kimi vətənə xidmət edirdi. Hərbiçi sənətini sevdiyi üçün seçmişdi Arif, çünki onun idmanda kifayət qədər uğurları var idi. Yüngül atletikayla məşğul olurdu. Amma təəssüflər olsun ki, Arifin uğurlarından xalqımızın o şəhid olduqdan sonra xəbər oldu. Əslində isə şəhidimiz 50-dən çox diplomu olan, 3 qat Azərbaycan çempionu, birincilikləri olan olimpiyadada yarışacaq qədər peşəkar idmançıymış. Ancaq vətənə olan sevgisindən bütün bu uğurlarını kənara qoyaraq hərbiçi sənətini seçir. Arif tank tuşlayıcısı idi. Bilirdi ki, müharibənin hər üzü var. Ona görə də şəhid olmazdan qabaq atasının dəfninə gələn zaman anasına deyir ki, mən şəhid gələndə məni atamın yanına dəfn edin. Həyat yoldaşı onunla bağlı xatirələrini bölüşən zaman qeyd etdi ki, şəhid olmaq Arifin ən böyük arzusu idi. O arzusuna çatdı. Şəhid olarkən 7 aylıq olan hələ dil açmamış qızı şəhid olduqdan sonra dil açarkən ilk sözü ata sözü olur. Bütün bu arzuları ilə birgə, qızı ilə bağlı olan arzularını da özü ilə aparan şəhid, bizi sağlığında səni idmançı kimliyinlə tanıyıb qiymət verə bilmədiyimizə görə baxışda. Sən elə bir qəhrəmanlıq göstərdin ki, bu bütün arenalarda olan qələbələrdən daha üstündür. Anasının bircə oğul balası. Deyib çağırışına bircə dəfə də cavab verə bilməyən həyat yoldaşının bütün arzularını, gəncliyini özü ilə aparan şəhid Arif Qeybiyev. Xalq olaraq sənlə qürur duyur, ruhun qarşısında baş əyirik. Şəhid Qeybiyev Arif ölümündən sonra Müzəffər Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif olunub. Mən Qeybiyev Arifin anasıyam. Oğlum 2 il idi, maxı kimi çalışırdı. 1 il Ağcabədidə xidmət elədi, 2-ci il Füzulidə idi. Sentyabrın 27-si saat 4 olardı. Xəbər gəldi ki, bəs Arif şəhid olub. 1 il idi, o deyirdi, mən şəhid olaram, şəhid olaram. Şəhidliyi sevirdi, bayrağı sevən idi. Vətənə düşkün, bağlı oğul idi. Mən fəxr edirəm ki, elə yiğid, mərd oğlu var idi. Uşaqlıqda, orta məktəbdə dəcəl idi. Uşaqlar niyə yola getməzdi, davakar idi. Rayon 9-cu sinifdən sonra kollecə getdi rayona, Arif ondan sonra dəyişildi. Yarışlara gedərdi, çempion idi, yer tutardı. Yüngül atletika üzrə neçə dəfələr niyə birinciliyi almışdı. Arifə qiymət verən idmana görə yox idi. Şəhid oldu, onun çempionluğu aşkara çıxdı. Arif mərd uşaq idi, qeyrətli. Amir rayonda, kənddə onun xətrini istəyirdilər. Evin tək oğulum idi, yeganə övladım idi. 1 il yarım idi, evli idi. 12 gün idi. Yoldaşım rəhmətə getmişdi, yeganə oğlum da şəhid gəldi. Arif atasının dəfinində iştirak elədi. 20 sentyabrın 23-i qayıtdı hərbi hissəyə. Ona zəng gəldi, dedi, mənim uşaqları tankda tək qoymaram, amma gedirəm. Gedirəm, mən də şəhid gələrəm. Mənim papanın yanında dəfin eləyərsiniz. Elə də oldu. Necə Arif dedi, elə də oldu. Allah heç validinə övlad acısı itkisi göstərməsin. 27-si saat 4-də, birinci gün. Gəldilər, onun şəkilini istədilər, işinə demədilər. Gülə-gülə 4 dənə şəkil verdik. Xanada çəkdiyi, toyunda çəkdiyi şəkil, onun şəhidlik şəkili yayıldı. Toyunda da ona dedilər kameraman ki, onu get hərbi formanı dəyişdir, öz bəyli gibi geyin. Dedi, o vaxt olar, mənim bu şəkilimlə fəxr eləyərsiniz. Elə də oldu. Bir il yarımdan sonra oğlum şəhid oldu. Elə o toy xanada çəkdiyi şəkil, onun şəhidlik şəkili yayıldı.
bizim ki arzusu, çok arzuları var idi. Hamı yarıda kaldı. Atası ağır hastaydı, ben onu tez evlendirdim ki yoldaşım bir nava görsün, bilmedim oğlum da şahit olar. Kızı 7 aylık idi, 7 ay da olmamıştı. 7. aya girmişti, o şahit oldu, uşağı iməkləyirdi. Uşaq dil açan kimi birinci atadı. Yüngül atletika üzrə. Birinciliyi var, medalı var. Anlidən çox diplomi var. Olimpiyada yarışa can Arif getmişdi. Rayonlarda, hər yerlərdə yarış olardı, Arif gedərdi. Bütün yerlərə. Fizoli uğrunda. Fizoli'de neçə kənd alınıb, yoldaşı bilir. Orada şahid olun. Alınıb neçə kəndlərə azad olunub. Altısı da gecə danışdı bizlə. Dedi ki, o arxayın olun, axırıncı gecəmizdi. Hər bir şeyin, biz bu gedəndə də vəsiyyət, nəsiyyətin eləydi, o həmişə deyirdi. Çox açıq danışan oğlan döyürdü, mesaj da buraxmışdı yoldaşın telefonuna. Ki, bəs, mən şahid gələrəm, uşaqdan müğayyət olasam, mamanı sənə tapşırıram. Hər bir vəsiyyət, nəsiyyətin, onlar hazırlıqlı idi, bilirdi. Hər şeyi o bilirdi. Tankda tüşləyəcək idi. Bilirdi, bəli, kursda tank üstlüyü seçmişdi o sanatı. Bilirdi, 3 nəfəri tankda o tüşləyəcək idi. Hər bir şeyinə başı çıxırdı tanka. İkinci il dekabrda olacaqdı. Bir il Ağcabadidə xidmət elədi, ikinci il idi Füzulidə, sentyabrda şahid oldu. Can sağlığı versin. Vətən yolunda qazi olublar. Şəhidlərin validinə də Allah sabir versin. Buradan artıq nə deyə bilərəm? Övlad içi-içi çətindir. Yoldaşım. Biz Ariflə kollecdə tanış olmuşuq. Arif idman fakültəsində oxuyurdu. Mən bağça müəllimliyi oxuyurdum. Ayrı-ayrı fakültələrdə oxuyurduq, amma tələbə yoldaşı kimi münasibətimiz yaxşı idi. Yəni büfetdə oturub həmişə çay içərdi, danışardı. Koridorda bir-birimizi görəndə həmişə deyib gülərdi. Arif həmişə gülürdü, həmişə gülən idi, üzü həmişə gülürdü. Arif həmişə mənə deyərdi ki, anama elçi göndərirəm sizə, mən sizə deyərdim ki, biz hələ balacayıq, bizim nə yaşımız var ki. Sonra o 2016-cı ildə kolleci bitirdi, əskərliyə getdi. Əskərliyədən gələndən sonra məzuniyyətə gəlmişdi, mən 4-cü kursda oxuyordum. Arif elçi göndərmək istədiyini dedi. Mən də onu tanıdığım üçün xasiyyətlərinə bələd idim. Yəni necə biri olduğunu bilirdim. Razılıq verdi. Arif Naxçıvana təzədən getdi. O Naxçıvanda xidmətini edirdi, əskərlik xidmətini. O gedəndən sonra biz nişanlandıq. Naxçıvandan gələndən sonra öz sənədlərini hərbi hissəyə verdi. Hərbiçi olmaq istəyirdi. İstəyinə nail oldu. Düz 2 dəfə, 3 dəfə sənəd verdi. Qəbul olunmadı, amma sonuncu dəfə sənəd verəndə qəbul olundu. Getdi Füzulidə 3 ay kurs oxudu. Sonra 2019-cu ilin yanvar ayından hərbi xidmətə başladı. Tankçı tuşlayıcı vəzifəsində. Arif çox vətənpərvər biri idi. Bayrağı, vətəni sevən biri idi.
O hatta bizim toyumuzda belə maşını bayraqla bəzədi. Bizim sonra evladımız dünyaya gələndə uşağı bayraqla qarşıladı. Uşağa çox düşkün idi, ailəmizə, öz ailəsinə çox düşkün idi. Güləriz biri idi, həmişə gülürdü. Arifin öz qohumları olsun, mənim qohumlarım olsun, Arifi çox istəyirdilər. Çox deyib gülən biri idi, həmişə xoş sözləri ilə, zarafatları ilə heç ciddi dura bilmirdi, həmişə gülürdü. Müharibə vaxtı 27 sentyabrda səhər-səhər biz danışdıq. 26-sı gecə də biz danışdıq. Bu gecə son gecədir. Hər şey ola bilər, biz hazırıq. Mən ağladım. Dedim ki, o şəhid olmaqdan danışdı. Həmişə çünki şəhidliyi özünə arzu eləyirdi. Mən ağladım. Dedim ki, niyə elə deyirsən? Bəs heç bizi düşünmürsən, bəs ki, nurumuz, hələ bizim qabaqda o qədər arzularımız var. Qızımız hələ 7 aylıqdır. Sözü dəyişdi, dedi, mən heç şəhid olana oxşayıram, bilmirsən, mən qorxaq biriyəm, yalandan sözü dəyişdi. Amma 27-si səhər saat 6-ya qalmış mənə SMS yazıb ki, sizi çox sevirəm, övladım. Qızım, anam sənə amanətdir. Yaşasın Azərbaycan, vətən sağ olsun. Hər şey ola bilər, haqqınızı halal eləyin. Mən oyananda, həmin mesajı görəndə çox pis oldum. Ona zəng vurdum. O zəngimi söndürüb özü yığdı. Bu qədər mənə dedi ki, hər şey yaxşıdır, narahat olma. Sonra onu çağırdılar ki, Qeybiyev, gəl. O getdi, mən də tankların səsindən daha eşitmədim ki, Arif nə dedi. Sonra telefon söndü, o sönmək ilə bir daha telefona cavab vermədi. Nə qədər zəng vurdumsa, Arif telefonu açmadı, nə qədər yaxınlarım, dost, tanış ailələrimiz vardı. Kimə zəng vurdumsa, heç kim Ariflə olub, Arif görmədiyini hamı dedi, Arif bizlə deyil, biz ayrı-ayrı istiqamətdə döyüşürük, yəni ailələri elə dedi. Sonra üstündən saatlar keçdi, televizorda dedilər ki, bəs kənd qaradıyız və digər bir-iki kəndin azad olunduğunu dedilər. İtkilərimiz var. O an elə mənim dünyam qaraldı. Bildim ki, Arifə nəsə olub. Çünki o özü də sərhəddə, cəfə bölgəsində xidmət eləyirdi. Müharibə elə bil, onların xidmət elədiyi yerdən başladı. Üstündən saatlar keçdi. Saat 4, bəlkə olardı, 3-4. Gəldilər ki, bəs şəkil istəyirlər. Mən əslində bildim ki, şəkli nəyə görə istəyirlər. Dedim, Arif şəhid olub. Əvvəl demədilər, heç kim onun şəhid olmağını demədi bizə. Sadəcə dedilər ki, şəkil istəyirik. Şəkli apardılar. Heç yarım saat keçmədi. Arifin tabutu gəldi həyətə. Onun tabutu həyətə gələndə hava elə qaraldı ki, elə bir göydə onu ağlayırdı. Thank you.
istiyorum. Arzularım gençliği. Onunla beraber her şey gitti. Her şeyi yitirdim. Arif şehit olanda, vurulanda gün başlarına vəsiyyət etmişdi ki, mənim atam, məni atamın yanında dəfn eləyərsiniz. Atası da təzə rəhmətə getməyəcək ki, 12 gün deyildi. Arif 3 qat Azərbaycan çempionudur, atletika üzrə idmançı olub, hər yerdə o birinci olurdu. Hətta hərbidə də o hərbiyə sənəd verəndə də idmanda birinciliklə idmanın elə bil testini vermişdi, imtihanını. Özü idmançı idi, kollec vaxtı da idmanla məşğul olurdu. Orta məktəb dövründən idmanla məşğul olub. Bir çox dəfə birincilik qazanıb. 50 dənə diplomu var, onlardan 30-u birincilikdi. Astarada olimpiya yarışları oldu, məşəl yandırma. Elə bil, Astarada məşəl yandıranlardan biri də Arif idi. Bakıda da o olimpiya yarışlarında da iştirak eləyib, son üçlüyə qalmışdı. Bizim toy şəklimiz orada var, xına şəkillərimizdir. Arif hərbi forma ilə orada fotosessiyanın şəkillərini çəkdirdi. Həm özü istədi, həm də mən də istədim ki, hərbi forma ilə şəkil çəkdirək. Elə orada şəkili çəkdirəndə kameraman dedi ki, get bəyliyini geyin. Arif dedi ki, mənim paltarımda nə işiniz var ki, vaxt olacaq, mən bu çəkilən şəkillərimdən hamısı fəxr eləyər. Hamı deyər ki, baxar deyər, bu qəhrəmandır. Elə oldu ki, şəhidli xəbəri gələndə, şəkil istəyəndə bizdən elə burada şəkilləri qoymuşduq, toy şəkillərimizi. 3-4 şəkili apardılar. O çəkilən şəkildən seçildi onun şəhidlik şəkili o şəkillərlə bilindi ki, Arif Qeybiyev şəhid olub, həmin o geyimlə çəkilən şəkillər. Arifdən nə qədər danışsam da bitməz. Yəni, onu bir sözlə də ifadə edə bilərəm, cümlələrlə də onu ifadə edə bilərəm. Elə bir ata idi, elə bir dost idi, qardaş idi, elə bir övlad idi. Yəni, ondan nə qədər danışsaq da danışdıqca bitməz. Yəni, o qədər təmiz qəlbli, ürəyi açıq, güləriz biri idi ki, o. Yəni, nə qədər danışsaq da bitməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını şəhid eləsin. Onlar cənnətdədir, düzdür, amma biz onlarsız cənnəti yaşamırıq. Düzdür, bu yolun sonunda qovuşmaq var. Sonu gözəl bitər, amma şəhid əllərinin çəkdiyi əzab, ümumiyyətlə, tək şəhid ələləri yox, evində itkisi olan bir ailənin əzabı çox çətindir. Bir qardaş, bir yoldaş, bir oğul itirmək həqiqətən çox çətindir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Thank you.